Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Hər birinizi salamlayırıq. Səhiyyə televiziyasının efirində xəbərlərin vaxtıdır. Diqqətiniz bizdə olsun. Yay aylarında insanlar günəş eynəklərindən daha çox istifadə edirlər. Bu da əlbəttə ki, gözlərimizi günəş şüasından qorumaq üçün vacibdir. Mütəxəssislər isə eynək seçimində diqqətli olmağı tövsiyə edirlər. Türkiyəli oftalmoloq Dr. Fatih Edge saxta günəş eynəkləri mövzusunda insanlara xəbərdarlıq edib. Saxta gün eynəkləri başda katarakta olmaqla bir çox xəstəliklərə səbəb olur. Düzgün seçilməyən gün eynəkləri mütləq gözlərinizə zərər verəcək. Günəş eynəyi seçərkən nələrə diqqət etməli olduğumuz haqda məlumat verən doktor gün eynəyinin şüşəsi yüksək keyfiyyətli olmalıdır deyib. Səhiyyə Nazirliyi xaricdən gətirilən bütün gün eynəklərinə qeydiyyat şəhadətnaməsi tətbiq edib. Eynəyinizi mütləq sertifikatla almalı. Ən vacib amil odur ki, eynəyin ultrabənövşəyi işıqlardan kəsici qeydiyyatı olsun. Saxta günəş eynəklərinin isə təhlükəsizlik standartları yoxdur. Bu eynəklərdən istifadə torlu qişanı zəhərli günəş şüalarından qoruya bilmir. Günəş şüalarına birbaşa baxmaq isə bir çox xəstəliklərə səbəb olur. Torlu qişanın zədələnməsi katarakta kimi xəstəliklər bunlar arasındadır. Bu səbəbdən günəşli havada, xüsusilə yay aylarında gözümüzü qorumaq üçün günəş eynəklərindən istifadə etmək lazımdır. Lakin keyfiyyətsiz gün eynəkləri ultrabənövşə şüaları keçirərək göz bəbəklərini böyüdür. Bu, gözə daha çox zərərli şüaların daxil olmasına səbəb olur. Retinaya mənfi təsir göstərir, nəticədə narahatlıq yaranır. Saxta eynəklərdə isə bu qoruma olmur və ya təsirsizdir. Ultrabənövşəyi şüaları gözlərinizə və onların ətrafındakı zərif toxumalara təsir edərək katarakta, makula, degenerasiya və göz yandıqları kimi ciddi problemlərə səbəb ola bilər deyə Dr. Fatih Etki bildirib. Günümüzdə xroniki qaraciyər sirozu insanlar arasında olduqca geniş yayılıb. Bəs bu xəstəliyin müalicə metodları nələrdir? Sujetdən öyrənək. Əzginlik, halsızlıq, əzələ və oynaq ağrıları varsa, bu, qaraciyər sirozundan xəbər verə bilər. Bunu STV xəbəri açıqlamasında hepatoloq Nuranə Quliyeva deyib. Həkimin sözlərinə görə ayaqlarda şişkinlik, göbəyin bayıra çıxması, ağız və burundan qanaxmaların olması xəstəliyin əsas əlamətlərindəndir. Bəzən də xroniki xəstəliklərin uzun müddət davam etməsi sirozun yaranmasına gətirib çıxara bilər. Daha çox asimptomatik, yəni simptomsuz olaraq keçir. Qaraciyər sirozunun kompensasiya və dekompensasiya mərhələləri var. Kompensasiya mərhələsi, yəni qaraciyər hələ öz işinin öhdəsindən gələ bilir. Buna görə də bir əlamət vermir. Daha çox xəstələrdə ola bilər əzginlik, yorğunluq, əzələ ağrıları, oynaq ağrıları, köp kimi şikayətlər verə bilər. Ancaq dekompensasiya mərhələsində olan siroz zamanı artıq qarnın həcmin böyüməsi, yəni qarnında maye toplanması, ayaqlarda şişkinlik, göbəyin bayıra çıxması və göbək ətrafında kaput meduza dediyimiz meduza başı şəklində damarların görünməsi, ağızdan, burundan qanaxmaların olması, gözdə sarlığın olması, dırnaqların təbil çubuğu, barmaqların təbii çubuğu və dırnaqların da saat şüşəsi forması alması, əllərdə xüsusi kontrakturaların yaranması, bunlar qaraciyər sirozunun dekompensasiya mərhələsində olduğunu göstərən əlamətlərdir. Xəstəlik vaxtında müalicə olunmadıqda boğaz ətrafında varikoz venaların genişlənməsi də baş verir. Bununla yanaşı, mədə qanaxmaları, hətta beyin koması da baş verə bilər. Qaraciyər sirrozu müalicə olunmadıqda artıq dekompensasiya mərhələsindən sonra qaraciyər xərçəngi yarana bilər. Bundan başqa ola bilər ki, qaraciyər sirrozunun dekompensasiya mərhələsində xəstələrdə qida borusu ətrafında varikoz venaların genişlənməsi, buna bağlı güclü mədə bağırsaq qanaxmaları, qida borusu qanaxmaları, bundan başqa hepatik ensefalopatiya dediyimiz, yəni beyin koması, CD-yə gedə bilməmək, bununla bağlı böyrə çatışmazlığı, ağciyyər çatışmazlığı, yəni multiorqan çatışmazlığını gətirib çıxarır. Həkim onda bildirdi ki, hər bir qaraciyər xəstəsi qaraciyər transplantasiyası üçün nümayəndə sayılır. Xəstəlik isə genetik faktor daşıyır. Əgər ailə üzvlərinin hər hansısa birində bu xəstəlik aşkarlanıbsa, digərlərində də olma ehtimalı var. Şahnun Qasımova, STV Xəbər. İnsanların bir qismi sağ, digər qismi sol və başqa istiqamətlərdə yatırlar. Bəs hansı istiqamətdə yatmaq sağlamlığımız üçün faydalıdır? İnsanlar gecə ərzində dəfələrlə yer dəyişdirsələr də nəhayət yatmağa qərar verdikləri bir istiqamət var.
Yatdığımız istiqamətlər isə bir çox xəstəliklərdə bizə yardımcı ola bilər. Ümumiyyətlə, mütəxəssislər sol tərəfdə yatmağın ümumi sağlamlıq üçün daha faydalı olduğunu düşünürlər. Dietoloq Əli Ramazanlının fikrincə, sol böyrümüzlə yatdığımız zaman mədə və mədə şirəsi yemək borusundan aşağıda qalır. Bu isə o deməkdir ki, sol tərəfdə yatmaq mədə yanması və həzm narahatlığını azaltmağa kömək edə bilər. Bu həm də kürəkdəki təzyiqi azaldır və hamilə qadınların yatması üçün ideal üsuldur. Buna görə də hamiləlik zamanı sol tərəfə uzanmaq ürək, döl, uşaqlıq və böyrəklər arasında qan axınını asanlaşdıra, qaraciyərə olan təzyiqi azalda bilər. Ümumiyyətlə, xoruldayan, reflü olan, yüksək təzyiq və ya həzm problemlərindən əziyyət çəkən insanlar üçün də sol tərəf üstə yatmaq daha yaxşı ola bilər, deyə Əli Ramazanlı bildirib. Ürək xəstəliyi olanlar, sağ tərəfdə yatmağı daha rahat hesab edənlər özlərini məcbur etməməlidirlər. Yuxu mütəxəssislərinin fikrincə, bel ağrısı riskini azaltmaq və yaxşı yuxu almaq istəyənlər arxası üstə yatmağa cəhd eləyə bilərlər. Digər tərəfdən yuxu mütəxəssisi Kiera Pitchard fərdlərin %74-ünün yan üstə yatmağa, %16-sının isə üzü üstə yatmağa üstünlük verdiyini ifadə edir. Arxası üstə yatmaq ən çox tövsiyə olunan mövqedir, çünki kürəyinizdəki fəqərlər heç bir bükülmə və əyilmə olmadan təbii və neytral vəziyyətdə düzləşə bilər, deyə Pitchard bildirib. Arxası üstə yatmaq onurğa sütununuz üçün daha sağlam ola bilər. Sağ tərəfdə yatmaq isə ürəyiniz üçün faydalıdır. Üzü üstə yatmaq onurğa sütununu stresdə qoyduğu üçün qeyri-sağlam hesab edilən yeganə mövqedir. Şahnur Qasımova, STV Xəbər. İmplant dişə tələbat günümüzdə yüksəkdir. Hansı xəstəlik daşıyıcılarına implant etdirmək olar? Şəkər xəstələrinə necə tövsiyə olunurmu? Bunu öyrənəcəyik. Son illər ağız boşluğunda yaranmış qüsurların müalicəsində diş implantlarından geniş istifadə olunur. Lakin implant dişlərdən çəkinənlər də az deyil. Kimsə ağrıdan, kimsə sinir zədələnməsindən, kimsə isə infeksiyaların yaranmasından qorxur. Mütəxəssislər isə bildirirlər ki, bu bir cərrahi əməliyyat olduğu üçün xüsusi hazırlıq tələb edir. Hazırlıq 2 gündən 7 günə kimi davam edə bilər. STV Xəbərə müsahibəsi zamanı stomatoloq, şəkər xəstələrinə implant qoyulan zaman bir ay öncədən həkim nəzarətində olmalı olduqlarını bildirib. Həkim onda qeyd etdi ki, kəskin şəkər xəstələrində implant dişlər risklidir. Hansı xəstələrə olmaz? İmplant xəstələri əslində daha əvvəllər daha çox şeylər var idi, xəstəliklər var idi ki, bu xəstəliklərdə olmaz deyirdik. Artıq implant da inkişaf eləyib, ondan paralel olaraq tibbin digər sahələri də inkişaf elədiyinə görə artıq biz keçmişdə şəkər xəstələrinə bir mənalı şəkildə qoymaq olmazdı. İndi şəkəri nəzarətdə saxlayaraq şəkər xəstələrinə də qoyulur, amma ən az bir ay əvvəldən şəkər tam biz endokrinoloqla, yəni şəkər həkimi ilə paralel olaraq işləyərək şəkər xəstəliklərində də biz implant eləyə bilirik. Kəskin şəkərlərdə təbii ki, məsləhət görülmür. Bu da ağız boşluğunda yaranın gec sağalmağına görə, osteointeqrasiya, yəni sümük inteqrasiyasının gec getdiyinə görə biz ağır şəkərlərdə məsləhət görmürük və ağır sümük xəstəliklərində, osteopeniya, bir də osteoporoz xəstələrində, dediyim kimi, ağır xəstəliklərində məsləhət görülmür. Stomatoloqun sözlərinə görə bəzən xəstənin çənə sümüyündə uyğunsuzluq olur. Bu zaman həmin nahiyəyə çənə sümüyü köçürülür. Əgər çənə sümüyü yetərincə bizə lazım olan çənə sümüyü varsa orada, bəzən çənə sümüyü imkan vermir, biz ora əlavə sümük köçürmək oluruq. Əgər əlavə əməliyyatlar görülməyəcəksə, sadəcə biz implantı yerləşdiririksə ora, hətta indi implantlar mövcuddur ki, biz ora kəsiksiz yerləşdiririk onu, bu bizim 5 dəqiqəmizi alır. Hətta kəsiklə yerləşdirdiyimiz implantlar belə hər şey dediyim kimi qaydasındadırsa 10-15 dəqiqəmizi alır. İmplantdan sonraki çətin dönəm deməyim, yəni pasientin diqqət eləyəcəyi dönəm 2-3 gün olur. Burada yəni ağırlı bir prosedur deyil. Yəni bir çətin çıxardılmış diş implantdan mən deyərdim daha çətindir. Qeyd edək ki, əməliyyat zamanı xəstənin ağız boşluğunda təmizlik gözlənilməlidir. Bu, infeksiyanın düşməsinin qarşısını alır. Buna baxmayaraq, əməliyyatdan sonra bəzən xəstələr implant nahiyəsində ağrı hiss edir, damağın qızarması və hərarətin qalxması da müşahidə edilə bilər. Bu hallar infeksiyanın düşməsinə işarədir. Bu kimi hallar baş verdikdə dərhal həkimə müraciət etmək lazımdır. Nəzərinizə çatdıraq ki, infeksiya bəzən bir neçə ildən sonra sümükləri də zədələyərək daha ağır nəticələrə gətirib çıxara bilər. Fərid Yusifov, STV Xəbər.
Yaranma səbəbləri müxtəlif olan sidik qaçırma probleminden əziyyət çəkənlər də az deyil. Sidik qaçırma hansı xəstəliklərdən xəbər verir və qarşısı necə alına bilər? Problemin həlli yollarından mütəxəssis danışacaq. Kişilərdə və qadınlarda sidik qaçırma çox önəmli problemlərdən biri olub. Fərqli səbəblərdən yarana bilir. Mütəxəssislər bildirir ki, kişilərdə sidik qaçırma səbəblərindən biri prostatit və prostat adenoması xəstəliyidir. Kişilərdə yaranan xoşqasiyyəli prostat böyüməsi səbəbi ilə sidik qaçırma şikayətinə rast gəlinir. Prostat böyüyərək sidik kisəsinə sıxır, sidik ifrazını çətinləşdirdiyi üçün ilk öncə sidiyi tam boşalda bilmədiyindən əzələdə dəyişiklik baş verir. Müalicə edilmədikdə, gələcəkdə sidik kisəsi xərçəngi xəstəliyinin yaranmasına səbəb olur. Sidik qaçırmanın səbəbini əvvəl bilməliyik. Yəni sidik kisəsinin sadəcə qıcıqlanmasına bağlı sidik qaçırtmadırsa, müalicə olunmadığı zaman sadəcə həyat keyfiyyətini poza bilər. Ciddi bir problem, yəni sağlamlığına ciddi problem etməyə bilər. Amma altda yatan səbəb sidik kisəsi xərçəngidirsə, təbii ki, yəni bu xərçəngin böyüyüb yayılma kimi riski ola bilər. Sidik yolları infeksiyasıdırsa, bu infeksiyanın qana qarışma kimi riski ola bilər. Cinsi yolla keçən infeksiyalar da eyni şəkildə eləyə bilir və bunlar da müalicə olunmadığı zaman sidik kanalı darlıqları, prostatit, xəyanın iltihabı kimi fəsadlar eləyə bilir. Sidik kisəsindəki daşın, sidik kisəsinin tam boşala bilməməsinin verdiyi fəsadlar isə o sidik kisəsi boşala bilmədiyi üçün böyrəklərə zərər verə bilir və böyrək çatışmamazlığına qədər gətirib çıxara bilən, hətta diyalizə girəcək qədər problem eləyə bilir. Həkimin sözlərinə görə, eyni problem qadınlarda təbii doğuş sonrası və klimaksdan sonra yaranır. Belə ki, doğuş sayı nə qədər çox olarsa, problem o qədər də dərinləşir. Digər səbəb isə sidik kisəsinin qıcıqlanması ilə əlaqədardır. Gecikmiş müdaxilə və müdaxiləsizlik başqa xəstəliklərə səbəb olur. Qadınlarda da sidik yolu infeksiyası çox görülür, yəni sidik kisəsinin infeksiyası çox görülür və bunlara bağlı ola bilir. Daha nadir səbəblər isə qadınlarda neyrogen sidik kisəsinə bağlı olaraq sidik kisəsi işləmədiyi zaman yenə sidik kisəsi dolub daşa bilir. Eyni zamanda qadınlarda nadir də görülsə sidik kanal darlıqları da görülə bilir və sidik kisəsi yenə boşala bilmədiyi üçün ona görə qaçırmalar ola bilir. Hər yaşda ola bilir, qadınlarda, gənclərdə də ola bilir, amma daha çox yaşlı qadınlarda görürük, xüsusilə öskürəndə olan sidik qaçırtma və ya gülərkən olan sidik qaçırtma, bunlar dediyim kimi normal doğuş sonrası daha çox olur, daha çox da 50-60 yaşından sonra görə bilirik. Qeyd edək ki, yetkin insanlar üçün sidik qaçırma son dərəcə həssas problemdir. Bu problem həm də insanı stresə salır. Fərid Yusifov, Bəxtiyar Nəsirli, SV Xəbər. Belə dəyərli izləyicilər, mənim sizə çatdırmaq istədiyim xəbərlər bunlardan ibarət idi. Sizinlə yenidən görüşmək ümidi ilə sağollaşırıq. Sağ olun, salamat qalın, özünüzdən müğayət olun. Hələlik.